Ermən politoloq Armen Bağdasaryan hesab edir ki, Ermənistandan fərqli olaraq Azərbaycan həm Qərb, həm də Rusiya platformalarında özünü çox rahat hiss edir. Bağdasaryana görə Münxen Təhlükəsizlik Konferansı çərçivəsində keçirilən görüşlər bir daha göstərdi ki, Ermənistan ancaq Qərb platformalarında özünü çox rahat hiss etdiyini hesab edirsə, Azərbaycan özünü həm Qərb, həm də Rusiya platformalarında eyni dərəcədə rahat hiss edir. Bəli, İlham Əliyev göstərdi ki, Qərb platformalarında da rahatdır. Çünki Qərb siyasəti pragmatik maraqlara, o cümlədən iqtisadi və enerji maraqlarına söykənir. Buna görə də Azərbaycan həmin platformada özünü vacib hesab edir. Yəni, Qərb üçün Azərbaycan mühüm tərəfdaşdır. Münxen Təhlükəsizlik Konferansının göstərdiyi məqam da məhz elə bu idi, deyə ekspert bildirib. Ermənistana gəlincə Bağdasaryan Azərbaycandan fərqli olaraq ölkəsinin Qərb ilə Rusiya arasında balansı saxlaya bilmədiyini və təhlükəli oynadığını söyləyib. Buna Rus ruleti də deyə bilərsiniz. Baxmayaraq ki, Rus ruletində sağ qalma ehtimalı 84,4%-dən aşağı deyil. Ermənistanda isə sağ qalma ehtimalı xeyli azdır. Problem ondadır ki, bu çox çətin vəziyyətdə Ermənistanın bu siyasətdən zərərsiz çıxmaq şansı azdır. Nikol Paşinyan riskə gedir. Bunun nəticələri isə çox ağır olacaq.